5 iyun meliorasiya və su təsərrüfatı işçilərinin peşə bayramı günü münasibətilə Şabranda yerləşən Taxta Körpü su anbarına media tur təşkil edilib. Su anbarının əhəmiyyəti barədə jurnalistlərə məlumat verilib. Bildirilib ki, təməli 8 noyabr 2007-ci il tarixində dövlət başçısı tərəfindən qoyulan Taxta Körpü su anbarı 4 əsas su anbarından biri hesab olunur. Tikinti 2013-cü ilin sentyabr ayında başa çatdırılıb və həmin ildən anbarın su ilə doldurulmasına başlanıb. Anbarda toplanan su Ceyranbatan su anbarına ötürülür. Bununla yanaşı Şabran, Siyəzən, Xızı və Abşeron rayonlarında əkin sahələrinin suvarılmasında bu anbarın suyundan geniş istifadə olunur. Taxta Körpü su anbarının su mənbəyi Samur çayıdır. Və Samur çayında bugünləri bildiyiniz kimi son 4-5 ildə qlobal iqlim dəyişikliyi fonunda su axını il və il azalır və buna görə də biz bu obyektlə ölkəmizdə əhalinin içməli suya olan tələbatının etibarlı su təminatını həyata keçirməsini təmin etmiş olmuşuq. Taxta Körpü su anbarı ölkəmiz üçün çox böyük strateji əhəmiyyət kəsb edir. Çünki bu obyekt bu günləri ölkəmizin şimal zonasının su təminatı ilə yanaşı, Sumqayıt, Bakı şəhərləri və Abşeron rayonunun içməli suya olan tələbatının ödənməsində mühüm rol oynayır.